Hər vaxtınız xeyir. Efirdə ATV Aktualın vaxtıdır. İyulun 12-sində Ermənistanla dövlət sərhədimizdə düşmən təxribatları zamanı müşahidə olunan hərbi əməliyyatların, siyasi gərginliyin hazırda ikinci fazasına qədəm qoymuşuq. Artıq bir neçə gündür ki, xarici ölkələrdə hər iki diaspor təşkilatları arasında əsl müharibə gedir. Məkirli düşmən burada da hilə işlədərək vandalizm aktları törətməkdədir. Aksiyalar bitdikdən sonra evinə dönən soydaşlarımızı, qadınları, gəncləri tək-tək tutaraq onlara qarşı güc tətbiq edir, xəsarət yetirirlər. Görünənsə odur ki, Ermənistanın şovinist rejimi azərbaycanlılara qarşı yeni etnik müharibə elan edib. Mövzunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Cavid Vəliyevlə müzakirə edəcəyik. Cavid müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Cavid müəllim, xarici ölkələrdə bütün bu baş verənləri ermənilərin azərbaycanlılara qarşı yeni terror dalğası hesab edə bilərikmi? Yəni, artıq bu dəfə ermənilər Avropanı özlərinin etnik müharibələrinin meydanına çeviriblər. Diaspora məsələsi bilirsiniz ki, Ermənistan-Azərbaycan münaqişəsinin vacib bir hissəsi. Bu mənada ki, ermənilər diasporanı özləri üçün bir güc olaraq bildilər. Hətta erməni ekspertlərinin, erməni siyasətçilər Azərbaycanla Ermənistanın güc müqayisə edəndə belə deyirdilər ki, Azərbaycanın nefti, qazı varsa bizim də diasporumuz var. Yəni, bu qədər bunlara güvənirdilər. Təbii sərvət qədər, yəni Azərbaycanın nefti, qazı qədər onlar ona güvənirdilər. Çünki onlar üçün həm pul mənbəyi idi, həm siyasi dəstəkdir, həm onların şəbəkəsidir. Bilirsiniz ki, məsələn, Amerikan Kongresində, Avropanın fərqli ölkələrində indiyə kimi 20-dən çox ölkə 1915-ci il hadisələrini soyqırım olaraq tanıyır və bu da erməni diasporunun bunda çox böyük rolu var və bunlar buna etibar edirlər, güvənirlər. Və hələ Dağlıq Qarabağ müharibəsi başlamadan əvvəl diaspora Azərbaycana qarşı təbliğatını aparmağa başlamışdı. 907 qəbul olundu, amma ondan sonra biz nisbətən lehimizə vəziyyəti dəyişdirməyə başladıq. Xüsusən Cənab Prezidentin hücum diplomatiyasından sonra vəziyyəti lehimizə dəyişməyə başladıq. Doğru qeyd elədiniz, terror simvolları, terror aktı bu şəkildə demək olar ki, məsələ, sizlər də yəqin ki, gördünüz, Los Angeles-da bəzi erməni gəncləri Asala köynəyə giymişdilər və bu Asala bir terror təşkilatı. Bilirsiniz ki, 44-də yaxın Türk diplomatının və ailə üzvünün öldürülməsinə səbəb olubdu Asala 70-ci, 80-ci illərdə. Hətta Amerika tərəfindən terror təşkilatları siyasına da salınıbdı. Digər tərəfdən mən keçdiyimiz dünən Los Angeles-dəki Azərbaycan diaspora nümayəndələrindən birinin çıxışına qulaq astım. O, maraqlı bir faktı dedi. Dedi ki, biz konsulluğumuzun qabağında olanda bir ermənilərdən bir nəfər bir yük maşınını Azərbaycanlıların üstünə sürmək istədi, amma polis ona mani oldu. Bu faktı biz harada görürük? Bu faktı biz keçdiyimiz illərdə Fransada IŞİD terror təşkilatının insanların, sivil insanların üstünə sürdüyünü görürük. Yəni, bunu bir metod olaraq. Bunlardan yola çıxaraq biz deyə bilərik ki, bəli, terrorun simvolları var. Doğrudur, Asala Türkiyə tərəfindən bitirilibdir, amma biz görürük ki, Asala'nın düşüncəsi hələ də Ermənistanda və erməni diasporasında yaşayır. O radikal ideologiya, Qaragen Nijdəni özlərinə milli qəhrəman hesab eləmələri, Asala'nı özlərinə bir, necə deyim sizə, bir qurtarıcı bir təşkilat olaraq qəbul eləmələri, onun ideologiyasını, bu onu göstərir ki, hələ də Ermənistanda bu, erməni diasporasında bu var. Özə xüsusən, bununla qeyd edim ki, erməni diasporası, xüsusən Los Angeles-dakı ermənilər, ki, yarım milyona qədərdir, daha radikal olaraq qəbul olunurlar bu mənada. Bu mənada bir, bundan yola çıxaraq, hələ də terror düşüncəsinin, ideologiyasının erməni diasporasında, diasporunda yaşadığını görə bilərik biz. Cavid müəllim, amma nədənsə bəzi Avropa ölkələri ermənilərin bu cür vandalizminə, radikalizminə bir qədər biganə yanaşırlar. Nədənsə onlar görünür ki, bu erməni terror təşkilatlarının bir zamanlar Avropa şəhərlərində paytaxtlarını törətdikləri terror aktlarını unudublar yoxsa? Bilirsiniz, erməni diasporu və erməni təşkilatları eyni zamanda ona görə də güclü fəaliyyət göstərdilər ki, gücünü ondan aldılar ki, böyük dövlətlərin maraqları o diaspor təşkilatlarının üst-üstə düşürdü.
Ermənistan diasporası sadece gücü özünden irəli gelmirdi, o dövlətlərin də marağından irəli gelirdi, o dövlətlər də onu dəstəkləyirdilər. Bu mənada o da dövlətlərlə bir maraq üst-üstə düşməyi var idi. Ortak maraqları paylaşırdılar. Bəli, ortak maraqları paylaşırdılar və bu onlar üçün bir fürsət idi və bundan istifadə edilir. Amma mən düşünürəm ki, Erməni diasporunun əvvəlki qədər gücü qalmadı. Bu dəfə də bu şəkildə, radikal şəkildə Azərbaycanın barış, sülh tələb eləyən və ya torpaqların işğaldan azad olmasını tələb eləyən diaspor nümayəndələrinə qarşı hücumunun bəzi indiki dövründən də əlaqələndirə biləcəyimiz bəzi səbəbləri var. Bunlardan biri məncə erməni diasporunun Azərbaycan diasporuna qarşı o gücü, monopoliyası qırılır və onlar bundan olduqca narahat edirlər və bu dəfə onlar bu şəkildə hücum edərək Azərbaycan diasporunu qorxutmağa çalışdılar ki, bir daha bu şəkildə çölə çıxmasınlar. Bu mənada Azərbaycan diasporunun nümayəndələri bundan qorxmamalıdırlar və öz haqlı tərəflərini davam elətdirməlidirlər ki, ermənilər bundan güc, ilham almasınlar. Və eyni zamanda buna başqa şeylər də əlavə eləyə bilərik ki, məsələn, Amerikan Nümayəndələr Palatasının Ermənistanı işğalcı olaraq tanıyan bir təklifi oldu. İşğal edilmiş Moldova, Ukrayna, Azərbaycan və Gürcüstanın xarici dövlətlər tərəfindən işğal edilmiş ərazilərində itkin düşən və öldürülən insanların hesabatını hazırlayıb Konqresə təhvil verilməsi haqqında bir qərar oldu və burada Ermənistan işğalcı dövlət olaraq göstərildi. Bu, onları özündən çıxartdı. Çünki Konqresdə də onların monopoliyası qırılmış oldu. Onların qarşı gəlməyinə baxmayaraq, Azərbaycanla əməkdaşlıq eləyənlər bunu qəbul etdirməyə bacardılar. Və təbii ki, bu, onlarda qıcıq yarattı və bir narahatçılıq yarattı. Bu mənada başqa nümunələr də verə bilərik. Məsələ, Amerikanın əyalətlərinin, 20-yə yaxın əyalətinin Xocalı soyqırım olaraq tanınması, dünyanın 15-dən çox dövlətinin Xocalı, yəni bütün bunlar hamısı onların o qurduğu, necə deyim sizə, mifin gedərək zəiflədiyini, qırıldığını göstərir və bu da onları əlbəttə ki, agresivləşdirir və bu çərçivədə biz bu fəaliyyətimizi, diasporumuz bu fəaliyyətini davam elətdirməlidir. Zənnimcə, bu erməni vandalizminə qarşı beynəlxalq ictimaiyyət də Azərbaycanın yanında olmalıdır. Nəyə görə? Axı, bütün bu cinayətlər Avropada baş verir. Yəni, Avropanın demokratiya, etnik dözümlülük kimi öz dəyərləri ilə həmişə fəxr edən ölkələrində baş verir. Yəni, onlar buna göz yuma bilərlərmi, bu cür dəyərlərin tapdanmasına? Bu, belə deyim də sizə, biz hər zaman Ermənistanın bizə qarşı həm terror faktlarını, aktlarını, həm də soyqırım, işğalı Avropada və Amerikada qəbul elətdirməyə çalışanda bir növü çətinliklə qarşı-qarşıya qalardıq. Bu mənada ki, onlara bu ermənilərin, Ermənistanın Qarabağda işğal olmuş ərazilərimizdə törətdiyi vəhşiliyi anlaya bilmirdilər, çatmırdı onlara. Amma hal-hazırda Erməni diasporunun orada göstərmiş olduğu bir fəaliyyət, radikal fəaliyyət elə düşünürəm ki, onların gözünün önündə baş verdi və onlar bunu biraz oturub daha dərindən düşünməlidir. Əslində, bu da bizim üçün bir fürsətdir. Los Angeles-dəki hadisədən sonra bildiyim qədərlə Los Angeles polisi bunu nifrət cinayəti olaraq araşdırmağa başladı və bunu erməni diasporunu bunda günahlandırdılar. Və Belçikada da artıq tutulandan, Brüsseldə də tutulan var. 7 nəfər erməni diasporunun nümayəndəsi, bəzi video roliklərdə paylaşıldı. Bir Azərbaycanın döyülməsi və hücum olunması çərçivəsində 7 nəfər həbs olunubdu Belçika polisi tərəfindən. Və bildiyiniz kimi, Azərbaycan Xarici İşlər Nazirliyinə dəvət olundu Amerikanın Azərbaycandakı səfiri və Xarici İşlər Nazirliyinə verdiyi açıqlamaya görə səfir də bunu ermənilərin radikal fəaliyyətləri nəticəsində ortaya çıxan bir nəticə olaraq qiymətləndirildi. Əslində, bunu görməyə başladılar. Amma mən düşünürəm ki, biz bundan sonra bu istiqamətdə çox aktiv işləməliyik. İstər media, mətbuat istiqamətində, istər diplomatik istiqamətdə, istər də hüquqi zəmində biz bunu təqib eləməliyik, bu polisin açdığı cinayət işlərini məhkəməyə aparmalıyıq, onların həbs olunmasına
təzyiq göstərmək ki, həbs olunsun. Fransa dövlətimiz tərəfindən nəzarətə götürülür. Bəli, və bu ciddi, bu çox yaxşı bir haldır. Bu mənada ki, bilirsiniz, bunun siyasi tərəfi də var. Çünki Dağlıq Qarabağı işğal edən ermənilərin ən çox şüarlarından biri, tezislərindən biri buydu ki, Azərbaycanlılarla biz bir arada yaşaya bilmərik. Onlar bizə hücum edirlər, bizim öz haqqlarımızı, hüquqlarımızı pozurlar. Amma bu hadisələr bir daha onu göstərdi ki, Amerikanın və Avropanın mərkəzində günahkar Azərbaycanlılar deyil, ermənilərdir. Etnik dözümsüzlük göstərirlər. Göstərirlər. Və bunun üçün də biz bunu siyasi olaraq da, hüquqi olaraq da, diplomatik olaraq da bunu davam elətdirməliyik. Və elə görünür ki, Azərbaycan dövləti də bunu davam elətdirəcək və doğru istiqamətdə, bunu bu istiqamətdə aparmaq lazımdır. Və mətbuat istiqamətində də işləmək lazımdır. Mətbuata məqalələr göndərmək lazımdır. Mətbuata xəbərlər göndərmək lazımdır. Deklarasiyalar göndərmək lazımdır. Məsələn, yaralanan insanlar xüsusi olaraq bu istiqamətdə fəaliyyətlərini daha aktiv göstərməlidirlər. Və bir də ki, diasporamız qorxmadan, çünki ermənilərin hədəfi oradakı diaspora nümayəndələrimizi qorxutmaqdır. Söhbət Azərbaycan Diaspora Komitəsindən getmir, oradakı şəxslərdən gedir. Qorxutmaqdır və onu qorxmamaq lazımdır və mübarizəyə sivil yollarla davam elətdirmək lazımdır. Eyni zamanda da ermənilərin əlinə kozur verməmək lazımdır. Cavad müəllim, siz görülməli olan işlərdən danışdınız. Doğrudur, bu aspektdə işlər görülür həm Xarici İşlər Nazirliyi tərəfindən, həm Diaspora ilə İş üzrə Dövlət Komitəsi tərəfindən. Elə bugün Azərbaycan Baş Prokuroru da öz xaricdəki həmkarlarından bir müraciət ünvanlayıb və ümidvar olduğunu bildirib ki, cinayətkarlar layiq olduqları cəzalarını alacaqlar. Səbəbən ombudsman da bir açıqlama elədi bunu. Bəli. Bəs necə bilirsiniz, bu erməni vandalizminin mahiyyətini açmaq üçün həmin ölkələrin parlamentlərinə də bir müraciət göndərilməsi effekt verər mi? Çox yaxşı olardı. Yəni, mən aktivlik deyəkən bir neçə istiqamətdə, istər parlamentimiz olsun, istər prokurorluğumuz olsun, istər səfirliklərimiz olsun. Məsələn, səfirliklərimiz bu istiqamətdə mən bilirəm ki, aktivdir və bu işlərini davam elətdirmək lazımdır. Bundan sonra gənclər sosial şəbəkələrdə olsun, sosial şəbəkələrdə, Twitterdə, Facebookda, Instagramda, LinkedIn-də, TikTokda, yəni bu aktivliyi davam elətdirmək lazımdır. Məsələn, mən sizə belə bir söz deyim. Döyüş sadəcə cəbhə xəttində getmir. Döyüş özünüz də görürsünüz ki, informasiya sahəsində də gedir. Hal-hazırda mərmi və silah informasiyada hal-hazırda bu sahədə, digər sahədə və bunu davam elətdirmək lazımdır. Bunu aktiv şəkildə davam elətdirmək lazımdır. Ermənilərin iç üzünü ortaya qoymaq lazım, açıb ortaya qoymaq. Yəni, Ermənistan dövlətinin siyasətini, o radikallığını açıb iç üzünü ortaya qoymaq lazımdır ki, siz busunuz. Yəni, bu eyni zamanda Azərbaycanın Dağlıq Qarabağ siyasətində haqlı mübarizəsinə də bir dəstəkdir. Yəni, bizim haqlı olduğumuzu əslində bizim qarşı-qarşıya qalmış olduğumuz düşmanın nə qədər radikal və terror metodlarından istifadə edə biləcək qədər vəhşiliyə əl ata biləcəklərini göstərmək üçün bir imkandır. Buna istifadə eləmək lazımdır. Və düşünürəm ki, dövlətimiz də bu məsələdə diasporumuzun xarici nümayəndələrinə dəstək olacaq və orqanlarımızda, parlamentimizdə, digər orqanlarımızda bu istiqamətdə aktiv fəaliyyətini davam etdirəcəklər. Cavad müəllim, Azərbaycanın Macarıstandakı səfiri Vilayət Quliyev çox maraqlı bir paylaşım edib. O bildirir ki, bəli, düşmənə cavab vermək lazımdır. Amma düşmənin təxribatlarına getmək olmaz. Yəni, unutmayın ki, Sumqayıtda hadisələr necə baş verdi. Yəni, onlar bir neçə erməni öldürə bilərlər və bütün Avropada ikinci bir Sumqayıt yarada bilərlər. Təəssüflər olsun ki, hal-hazırda Avropada mətbuatda ermənilər nisbətən güclüdürlər. Erməni diasporası güclüdür və biz bunu mətbuatda da zaman-zaman görürük. Əvvəlki qədər olmasa da hələ də güclərini qoruyurlar. Əgər siz dediyiniz bir hadisə olarsa, baxın, neçə gündür bu hadisə olubdur, Azərbaycanlara hücumlar olub, Avropa mətbuatı buna, dünya mətbuatı, yəni dünya mətbuatı dediyim, Reuters olsun, BBC olsun, digər mətbuat orqanları istədiyimiz reaksiyanı vermir. Bu göstərir ki, burada bir əskiklik var və Azərbaycan deyəndə mən burada hamı nəzərdə tuturam. Yəni, diasporanı elə özümüzü də fərqli səfirliklərimizdə bu istiqamətdə aktiv işləməliyik və o mətbuat orqanlarına bu məsələni diqqətlərinə çatdırmalıyıq. Amma tərsindən olmuş olsaydı, indi onlar ciddi bir hay-küy salmışdılar.
Bu sebepten onların təxribatlarına getmək lazım deyil. Mən də o fikirlə razıyam. Mülkü və sivil qaydada mübarizəmizi aparmalıyıq. Haqlıykən haqsız vəziyyətə düşməməliyik. Çünki onlar bundan istifadə edəcəklər bizə qarşı. Və düşünürəm ki, burada bizim imkanlarımız çox genişdir. Sosial şəbəkələrdən tutmuş, hüquqi zəmindən tutmuş, diplomatik yoldan tutmuş, öz haqlı tələblərimizi davam etdirməyə qədər hər şəkildə bunu biz mübarizəmizi davam etdirməliyik, amma haqlıykən haqsız vəziyyətə düşməməliyik. Bəs bu münaqişənin həlli ilə məşğul olan vasitəsi təşkilatlardan nəsə bir cəsarətli bir bəyanat, bir açıqlama nəsə hələ gəlmir? Bilirsiniz, bu münaqişənin bu qədər genişlənməsinə Tovuzdakı təxribat və bunun Avropaya, Amerikaya sıçramasına qədər səbəb münaqişənin həll olunmamasıdır. Azərbaycan ictimaiyyəti istər Azərbaycan daxilində olsun, istər Avropada, Amerikada olsun, bundan yorulub da artıq. Və biz Tovuz təxrib hadisələrindən sonra gördük ki, istər daxildəki ictimaiyyətimiz, istər Avropadakı və Amerikadakı diasporumuz dövlətimizin, millətimizin haqlı tərəfləri çərçivəsində birləşibdir, bütünləşibdir. Görüşündən fərqli olmayaraq və bir aktiv hala gəldi bu hadisədə. Və bunun səbəbi münaqişənin indiyə qədər həllini tapmaması, hətta bir addım belə irəliyə getməməkdir. Bu çərçivədə məncə vasitəçi təşkilatlar bunu görməlidirlər və münaqişənin həll olunmaması halında necə problemlər yarada biləcəyini görməlidirlər. Təsadüf deyil ki, yəni bu problemlər Los Angeles-də oldu, Amerika münaqişənin həll olunmasına vasitəçi tərəflərdən biridir. Fransa, Paris-də, Brüssel-də oldu, Fransa Avropa İttifaqını təmsilən Minsk qrupunun 3 həmsədrindən biridir. Rusiyada oldu, Rusiyada eyni şəkildə. Yəni, bu dövlətlər bunu görməlidirlər ki, bu münaqişə həll olunmadığı zaman öz dövlətləri ərazisində də diasporalar arasında və ya erməni radikalizminin artmağına qədər gedib çatdıra bilir və fərqli problemlər yarada bilir. Bunu görməlidirlər və münaqişənin həlli üçün bir an əvvəl öz səylərini artırmalıdırlar. Bu da nə deməkdir? Yəni, Ermənistan üstündə təzyiq artmalıdır. Ermənistan işğalcı orduları Azərbaycan ərazilərindən çəkilməlidir bir an əvvəl. Zofim əm, çox sağ olun. Təşəkkür edirik. Dəvətimizi qəbul edib, studiyamıza gəldiyinizə görə. Çox sağ olun. Bizim vaxtımız burada yekunlaşır. Biz bugün düşmənin Azərbaycanlılara qarşı başqa qitələrdə də başlatdığı yeni etnik müharibələr, erməni terroru, onun tarixi mahiyyəti və ölkəmizin bütün bunlara qarşı atdığı və atacağı cavab addımları haqda müzakirə aparırdıq. Bugünkü həbs söhbətimiz isə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Zavid Vəliyev idi. Siz isə sağ və salamat qalın.